üründən oldu ki, müəllimlər də günün tələbinə uyğunlaşmalıdırlar və bunun üçün də addımlar açılır. Xatırlayırsınızsa, bir neçə gün öncə belə bir açıqlama verildi ki, sentyabrın 15-də nə bilik günü qeyd olunacaq, nə də şagirdlər məktəbə gündə gələ biləcəklər. Səbəbi isə sadədir, virusun yayılma riskini azaltmaq. Və hər ilin bu günü gül bazarında qələbəlik yaşanırdı. Bəs bu gün vəziyyət necə olub? müşahidələrimiz var. qələm və karandaşlardan hazırlanan gül buketi, üzərində hərflər rəkk olan kitab və ya çantaya bənzər gül çələkləri və alcı deyib dadədən satıcılar. Hazırda gül bazarının ümumi vəziyyəti belədir. Nə qədər sifarişlər vardı, onlar qaytardılar. Çoxlu güllə gəlmişəm, hamısı qalıb üstümüzdə Bu il ilk dəfə mövcud vəziyyətlə bağlı ötən ildən fərqli olaraq bilik günü qeyd edilməyəcək. Buna görə də gül salonlarında alıcılar gözə dəymirdi. Hər il alıcı sıxlığı yaşanan dükanlarda bu il vəziyyət tamamilə dəyişmişdi. Bir neçə gün öncədən buket sifariş edən valideynlər verilən qərardan sonra bunları ləğv etməyə başlayıblar. Təbii ki, bilik gününə görə öncədən zənglər olunmuşdu, sifarişlər verilmişdi. E, sadəcə qərardan sonra sifarişlərin əksəriyyəti ləğv olmağa başladı. Bu halın yaşanması Bizim satışa çox böyük təsir göstərdi. Təbii ki, ümid eləyirdik, bilik gününə əlaqədər bir balaca zənnanma olar. E, onun da e, indi sifarişlərin e, ləğv olunması ilə bağlı yenə də ümumi alış-veriş zəif oldu. Artıq 5 aydır, 6 aydır ümumilikdə zəifdir. Biz də gözümüzü tikmişdik məktəbə ki, alverlərimiz, güllərimiz olacaq. Güllərimiz də qalıb istimizdə. Sata bilmirdik. Təxmini 30.000, 40.000 ziyan dəyər qərardan məyus olan valideynlər də var idi, qərardan xəbərsiz olanlar da. Almışdıq amma icazə verilmədiyinə görə doğru, məsləhət bilmədik. Sifariş vermişdiniz yoxsa? Sifariş edilmişdi, sonra atqaz elədilər. Biz gül almaq istəyirdik. 15-i məktəb açılırdı da. Zəng gələdilər ki, zəng gələdilər ki, olmaz gül almaq. Xeyir almamışıq. Nə gül, nə şar, heç bir şey olmayacaq. Əvvəlcədən xəbərdarlıq edilibdi. Qeyd edək ki, bu il 165511 nəfər ilk dəfə şagird adını qazanacaq. Əvvəlki birincilərdən fərqli formada məktəbə gələcək. Birinciləri hələ qarşısında ömür boyu yoldaşlarının silinməyəcək rəngarək 11 il gözləyir. Ülvi Zulfiqarova, Rəyalı Muğanoğlu, ayrı bir xəbər.